Çay dünyada ən çox içilən içkilərdən biridir. Elə vətənimiz Azərbaycandadır. Ölkəmizdə gündə ən az bir dəfə də olsa çay içməyən birini tapmaq demək olar ki, mümkün deyil. Xalq olaraq çay ilə tanışlığımız isə rəsmi mənbələrə görə 1912-ci ilə təsadüf edir və ötən 109 ildə Çin məhsulu Azərbaycanlıların gündəlik həyatında, adət ənənələrində özünə məxsus yeri tutmağı bacarıb. Çay deyəndə Azərbaycanın cənub bölgəsi yada düşür. Çünki Sovet dövründə Lənkəran Astara iqtisadi rayonu ölkənin 98%-ını çayla təmin edirdi. Bugün də bu bölgədə çayçılıq və subtropik meyvələrin becərilməsi sahəsi inkişaf etdirilir. Bu sahədə Azərbaycan Milli Elmlər Akademiyasının Lənkəran Regional Elmi Mərkəzi bir başa rol oynayır. Bu mərkəz Azərbaycanda çay plantasiyalarının məhsuldarlığının və məhsulun keyfiyyətinin yaxşılaşdırılması, Lənkəran Astara bölgəsinin özünə məxsus torpaq iqlim şəraitində çayın yeni sortlarının yaradılması, onların təsərrüfatlara tətbiq edilməsi kimi vacib məsələlərə qarşı əsas məqsəd qoyub. Gördüyünüz bu çay plantasiyasını burada 4 növ, yəni 4 forma Fərman çay, Çəhrayı Fərman çay, Xəzər və Lənkəran sortları su sınav stansiyasına təqdim olunur. Həmçinin burada biz yeni usulla, yəni artıq tinlikdən yox, birbaşa plantasiyaya biz çay sahəsi salmışıq ki, bu da əlavə zəhmətin qarşısını almaq üçün, yəni və itkinin qarşısını almaq üçün bu yeni usuldan tətbiq olunur. Həmçinin biz burada salınmış çay, yeni verilmiş çay sortlarından çiningi usulu ilə çıxartmağa başlamışıq. Çay becərən ölkələrdə çayı çiliklə artırırlar, yəni özünə oxşasın, parçalanma verməsin, toxumda parçalanma verir, yəni yaxşı keyfiyyəti sağlasın. Biz elədi, bizdə alınmadı, kök vermədi, çiningi quruyur. Bu vəziyyəti çıxmaq üçün biz örgəndə nə eləyək ki, bu kök versin? Dedi, hə, belə örtəndə, bu da bu perifonla, ucadın altında, cürnanın altında saxlayanda və orada da bir mikro iqlim yaradanda, yəni tez-tez onu çiləyəndə, o cür duman yaratsa, o yüksək rütubətli şəraitində, alçaq temperatur, 26 dərəcə havada temperatur olsa, o kökləyə bilir. Azərbaycanda çay çiliklərini, qələmlərini necə artırma üsulları həlləmişik, göstərmişik. Lənkəran, Azərbaycan, Fərmançay, onun anacılı bağını salmışam. Gələcəkdə ondan nə qədərsən çilinki götür, artır günə, bir koldan götürər 50-60 dənə alma olur, bir koldan. Artır günə ver təsərrüfat. Təəssüf ki, ötən əsrin sonlarında digər sahələr kimi çayçılıq sahəsi də özünün durğunluq dövrünü yaşayırdı. Lakin 2002-ci ildə Azərbaycanda çayçılıq haqqında qanun qəbul edildikdən sonra inkişafa mani olan faktorlar və mövcud problemlər aradan qaldırıldı. Bundan əlavə çayçılığın inkişaf etdirilməsi, çay məhsullarının tələbatının yerli istehsal hesabına təmin olunması, çayçılığının ixrac potensialının artırılması, kənd əhalisinin məşğulluğunun və maddi rifahının yüksəldilməsi məqsədilə dövlət proqramı da təsdiq edildi. Bununla da 2027-ci ilədək çay əkini sahələrinin 3000 hektara, yaşıl çay yarpağı yığımının isə 8,5000 tona çatdırılması nəzərdə tutulur. Anyura Əskərova, Ramil Əzizov, Vaqif Vahabzadə, Elm TV.